Hər vaxtınız xeyir, Reala baxırsınız. Bugün saat 16 radələrində Bakının Sabunçu rayonu Zabrat qəsəbəsində ümumi sahəsi 130 kvadrat metr olan arxamda gördüyünüz bu təndirxanada partlayış baş verib. İlkin ehtimala əsasən partlayış qaz sızması nəticəsində olub və partlayışdan sonra yanğın qeydə alınmayıb. Hadisədən dərhal sonra əraziyə aidiyyatı qurumların əməkdaşları cəlb olunub. İlkin məlumata görə partlayış nəticəsində 5 nəfər yanğın xəsarəti alıb. Onlardan 4 nəfər Respublika Yanıq Mərkəzinə yerləşdirilib və onların vəziyyəti ağırdır. Bir nəfər isə tibbi yardımın göstərilməsindən imtina edib. Yaralanan şəxslər isə bunlardır. 1968-ci il təvəllüdlü Gülşən Məmmədova və Kəmalə Əzimova, 1986-cı il təvəllüdlü Mərdan Əhmədov və Sənibət Tağyeva. Qeyd etdiyim kimi onların vəziyyəti ağırdır. Bizim sizə hələlik hadisə yerindən çatdıracaqlarımız bu qədər. Siz isə reala baxmağa davam edin.